Salam. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Abşeronda kişi sevgilisi tərəfindən bıçaqlandı. Yenə gərilən əsəblər, yenə acı nəticə. Həyətyanı sahəsində pomidor yetişdirmək adı ilə narkotik vasitə əkdi. Pomidor əkmişdim əvvəlcə istixanaya, sonra da aprel ayının 3-ü toxum əkdi. Polisin saxla əmrinə tabi olmadı, digər maşınlara maddi ziyan vurdu. Avtoxuliqanlıq edən sürücü saxlanıldı. Evdən çıxan kişi bir daha geri qayıtmadı. Marketdən içi pulla dolu seyf oğurlandı. Evə baxış keçirildi, 10 kilogramdan çox narkotik vasitə aşkarlandı. Sabirabadda piyadanın ölümü ilə nəticələnən ağır yol nəqliyyatı hadisəsi baş verib. Vaz 2107 markalı avtomobil yolu keçən Sabirabad rayon sakini 36 yaşlı Elnur Xanışoğlu Mirzəliyevi vurub. Ağır kəllə beyin travması alan piyada təcili yardım maşını ilə Şirvan şəhər mərkəzi xəstəxanasına aparılarkən yolda keçinib. Meyit müayinə olunmaq üçün məhkəmə tibbi ekspertizasına göndərilib. Faktla bağlı Sabirabad rayon polis şöbəsində araşdırma aparılır. Bakıda marketdən içi pulla dolu seyf oğurlanıb. Xoşa gəlməz olay paytaxtın Nizami rayonu ərazisində yerləşən marketdə yaşanıb. Belə ki, naməlum şəxslər marketdən içərisində 1100 manat olan seyfi oğurlayıb. Oğurluğun kim yaxud da kimlər tərəfindən törədildiyi məlum deyil. Hadisəni törədən şəxslərin axtarışları davam etdirilir. Balakən rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində 5 nəfər saxlanılıb. Onlardan külli miqdarda narkotik vasitə götürülüb. Balakən rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və kultivasiyası ilə məşğul olan şəxslərin tutularaq məsuliyyətə cəlb edilmələri istiqamətində növbəti əməliyyat tədbirləri keçirilib. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyasında şübhəli bilinən rayonun Qazma kənd sakini 52 yaşlı Elman Məmliyev saxlanılıb. Onun kənd ərazisində yaşadığı və baxış keçirilən zaman həyətyanı sahədə yerləşən pomidor yetişdirmək adı ilə inşa etdiyi istixanada diqqət çəkməmək üçün pomidor şitillərinin dibində əkib aqrotexniki qaydada qulluq göstərməklə yetişdirdiyi ümumi çəkisi 25 kilogram 440 gram olan 90 ədəd narkotik tərkibli çətənə bitkiləri və həmin bitki kollarının ətrafında qurutmaq üçün sərdiyi 7 kilogram 185 gram qurudulmamış marihuana aşkar edilərək maddi sübut kimi götürülüb. Pomidor əkmişdim əvvəlcə istixanaya, sonra da aprel ayının 3-ü toxum əkdim. 90 ağac əkmişdim. Sonra gəldi polis vətəndaşları məni tutdular. Polis şöbəsi əməkdaşlarının keçirdikləri digər bir əməliyyat tədbiri nəticəsində narkotik vasitə saxlamaqda şübhəli bilinən Balakən rayon sakinləri Qəhrəman Bayramov və onun idarə etdiyi Xəzər markalı avtomobildə sərnişin qismində yerləşən Mətin Məmmədov, Elvin Borayev və Elxan Əsədov saxlanılıb. Şəxs axtarış zamanı əvvəlki məhkumlar Qəhrəman Bayramov və Elvin Borayevdən narkotik vasitə heroin, Məmmədovdan isə 340 qram qurudulmuş marihuana aşkar edilərək götürülüb. Əvvəllər cinayət məcəlləsinin 207.1, 204.1 və 204.2-ci maddələri ilə dəfələrlə məhkum olunmuş Bayramov Qəhrəman İlyasoğlu, Borayev Elvin Əlioğlu və Məmmədov Mətin İqbaloğlunun üzərlərində şəxsi axtarış aparılarkən onlar tərəfindən qanunsuz olaraq əldə edilib üzərlərində saxladıqları 2 qram narkotik maddə olan heroin və 340 qram narkotik vasitə qurdulmuş marihuana aşkar edilərək götürülmüşdür. Həmçinin rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş növbəti əməliyyat tədbirləri zamanı rayonun Qazma kənd sakini Məmliyev Elman Məmmədoğlunun yaşadığı evin həyətyanı sahəsində baxış keçirilərkən həyətindəki istixanada onun tərəfindən qanunsuz olaraq əkilib yetişdirilməklə kultivasiya edilmiş 90 ədəd 28 kilogram çəkidə külli miqdarda narkotik tərkibli çətənə bitkiləri və həmin bitkilərin ətrafında qurdulması üçün sərilmiş 7 kilogram qurdulmamış marihuana aşkar edilərək götürülmüşdür. Şəxs axtarış zamanı əvvəlki məhkumlar Qəhrəman Bayramov və Elvin Borayevdən narkotik vasitə heroin, Mətin Məmmədovdan isə 340 qram qurudulmuş marihuana aşkar edilərək maddi sübut kimi götürülüb. Faktlarla bağlı saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, istintaq aparılır. Suraxanı rayonu Əmircan qəsəbəsində evlərdən birindən 10 kilogramdan artıq narkotik vasitə tapılıb. Baş narkotiklərlə mübarizə idarəsi əməkdaşları tərəfindən həyata keçirilən növbəti əməliyyat tədbiri nəticəsində
külli miqdarda yüksək təsirici xasiyyə malik narkotik vasitələrin və psixotrop maddələrin ölkə ərazisinə gətirilərək realizə olunmasının qarşısı alınıb. Belə ki, baş idarə əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirdikləri tədbir nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən paytaxtın Suraxanı rayonu Əmircan qəsəbəsində yaşayan Elvin Zeynalov saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan zaman 390 qram narkotik vasitə heroin və 215 qram psixotrop maddə metamfetamin aşkar olunaraq götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq baş idarənin əməkdaşları Elvin Zeynalovun Əmircan qəsəbəsində yaşadığı evə də baxış keçiriblər. Oradan isə idman çantasının içərisindən əlavə 4 kg 650 qram heroin, 2 kg 100 qram marihuana, 2 kg 60 qram metamfetamin, 995 qram həşiş, 498 ədəd ümumi çəksi, 19,92 qram metadon həbləri və 1 ədəd elektron tərəzi aşkar olunaraq götürülüb. Beləliklə, bu əməliyyat nəticəsində baş idarənin əməkdaşları tərəfindən 10 kilogramdan artıq narkotik vasitə və psixotrop maddənin qanunsuz dövriyyəyə buraxılmasının qarşısı alınıb. Araşdırma zamanı müəyyən olunub ki, Elvin Zeynalov hələlik adı istintaqa məlum olmayan İran vətəndaşının tapşırığı ilə qanunsuz yollarla Azərbaycan ərazisində keçirilən külli miqdarda narkotik vasitə və psixotrop maddəni Cəlilabad rayonu ərazisində qəbul edib. Daha sonra Elvin Zeynalov narkotik vasitələri paytaxta gətirərək yaşadığı evdə gizlədib. Saxlanılan şəxs narkotik vasitələri İran vətəndaşının deyəcəyi adamlara satandan sonra pulun bir hissəsini geri göndərməliymiş. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Elvin Zeynalov tutularaq istintaqa təqdim olunub. Cinayət işi üzrə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Binəqədi rayonunda sürücünün avtoxuliqanlıq etməsi görüntüləri sosial şəbəkələrdə yayılmışdı. Ravon markalı avtomobili idarə edən sürücü polisin saxla əmrinə belə məhəl qoymamışdı. Hətta bu azmış kimi avtomobili dövlət nömrə nişansız da idarə etmişdi. Həmin sürücü artıq polis əməkdaşları tərəfindən saxlanılıb. Bakı Şəhər Baş Polis İdarəsindən verilən məlumata görə həmin nəqliyyat vasitəsini 33 yaşlı Zahir Zalov dövlət qeydiyyat nişanı olmadan idarə etdiyinə, Binəqədi qəsəbəsində avtoxuliqanlıq hərəkətlərinə, digər avtomobillərə maddi ziyan vurduğuna görə ona saxla işarəsi verilib. Sürət həddini aşaraq təhlükəli manevrlər edən sürücü yol polisinin dəfələrlə saxla işarəsi verməsinə məhəl qoymayaraq hərəkətlərini davam etdirib. Keçirilən müvafiq tədbirlərlə ərazidə süni sıxlıq yaradılaraq nəqliyyat vasitəsi saxlanılıb. Sürücü barəsində müvafiq araşdırmalar aparılmaqla onun barəsində inzibati xətalar məcəlləsinin 511, 535-ci maddələri ilə inzibati xəta haqqında protokollar tərtib edilib. Sürücü barəsində toplanan materiallar rayon məhkəməsinə göndərilib. Binəqədi rayon məhkəməsinin qərarı ilə Zahir Zalov bir il sürücülük hüququndan məhrum edilməklə barəsində 30 gün müddətinə həbs inzibati tənbih növü tətbiq edilib. Bir itkin elanını nəzərinizə çatdırım. 32 yaşlı Ramin Rızaoğlu Rızayev bu ilin mart ayının 23-də yaşadığı Abşeron rayonu Masazır qəsəbəsi Abuşov küçəsində yerləşən evindən çıxıb və bir daha geri qayıtmayıb. Onun əlamətləri boyu 162 sm, çəkisi 60-65 kg qara bənizdir. Gözlərinin rəngi qəhvəyi, saçları qara qısadır. Xüsusi əlaməti yoxdur. Bu şəxsi görüb tanıyanlardan və yaxud da haqqında məlumat olanlardan 342-02-02-342-10-27 şəhər nömrələrinə 055-510-17-49 mobil nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Abşeronda gənc oğlan sevgilisi tərəfindən bıçaqlanıb. Hadisənin nə üstündə baş verdiyi hələ dəqiq bəlli deyil. Bu barədə bizə müxbirimiz Nurlan Oktayoğlu danışacaq. Sevgililər arasında mübahisə yaranıb. Daha sonra mübahisəyə bıçaqlanma ilə son qoyulub. Hadisənin qısqanclıq zəminində baş verdiyi deyilir. Yenə gərilən əsəblər, yenə acı nəticə. Bu dəfə 21 yaşlı gənc oğlan sevdiyi qızla mübahisə zamanı saxlanaraq xəstəxanaya yerləşdirilib. Hadisənin daha dəqiq hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Məlum olan yalnız odur ki, yaralı ağır xəsarət alaraq bir saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Hazırda xəstəxanada müalicəsi davam etdirilən Musa Abdullayevin vəziyyətinin stabil olduğu bildirilir. Faktla bağlı Abşeron rayon polis idarəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Gördüğünüz kimi
Heç bir cinayet cəzasız kalmır. Odur ki, cinayetten ve cinayetkarlardan uzaq durun. Operativ hissə verilişini isə her gün izləməyi unutmayın. Sağ olun, salamat qalın.